Dünya Gümrük Təşkilatının baş katibi Kunio Mikuryanın sədirliyi ilə video konferans keçirilib. Konferansda Azərbaycan Dövlət Gümrük Komitəsinin sədri Səfər Mehdiyev də iştirak edib. Toplantıya video konferans vasitəsilə Dünya Gümrük Təşkilatının ayrı-ayrı regionlar üzrə rəhbərləri də qoşulublar. Video konferans koronavirus pandemiyasının davam etdiyini nəzərə alaraq yaranmış mövcud şəraiti qiymətləndirmək, Dünya Gümrük Təşkilatının işinin davam etdirilməsinə imkan verəcək alternativ mexanizmləri öyrənmək məqsədilə keçirilib. Konferansda əsasən Dünya Gümrük Təşkilatının gələcək tədbirlərinin təşkili ilə bağlı məsələlər müzakirə edilib. Siyasi komissiyanın 2020-ci ilin iyun ayında keçiriləcək sessiyalarının 2020-ci ilin dekabrına dək təxirə salındığı bildirilib. Həmçinin video konferans zamanı koronavirus pandemiyası səbəbindən təxirə salınan iclaslar üçün təklif olunan mexanizmlər bu iclaslarda müzakirə olunacaq mövzular barəsində fikir mübadiləsi aparılıb.